Saatlıda 8 məktəbli və bir müəllim avtobusun mühərrik hissəsindən salona daxil olan qazdan zəhərlənib. Zəhərlənən şagirdlər təcili yardım maşınının köməyi ilə rayon xəstəxanasına çatdırılıb. İri tutumlu avtobusla dərsə yollanan 8 nəfər 4-cü sinif şagirdi və müəllimin halı pisləşib. Onlarda ürək bulanma və halsızlıq yaranıb. Şagirdlər və müəllimə dərhal Saatlı rayon xəstəxanasına çatdırılıb. Məktəblərə xəstəxananın reanimasiya şöbəsində yardımlar edilib. İlkin ehtimala görə zəhərlənməyə səbəb avtobusun havalanma sistemi vasitəsilə içəri daxil olan dəm qazı olub. Avtobus ekspertizaya göndərilib. Hazırda vəziyyətləri stabil olaraq qalır. Yaxşıdırlar hal-hazırda. Hansı simptomlarla bağlı? Epiqastral nahiyədə ağrı və baş ağrıları. Səbəb nədir ona? Səbəb hələlik dəqiqləşdirilməmiş dəm qazı ilə zəhərlənmə diaqnozu. Məncə səhlənkarlıq ucbatından maşına qaz sızma olub. Yəqin ki, yanacağı yaxşı yandırmayıb, yəndəsə olub. Ondan uşaqların bir qismi qismən zəhərləniblər. Neçə nəfər olub axı? Avtobusda təxminən bulatlı mikroavtobusu, o sprint yerlərdəndir. Haradasa olar da bir 15-16 nəfər. 4-cü sinif şagirdi. Mənim uşağım, nəvəmdir, 4-cü sinif uşağı. İndi lap əla. Xəbərim yoxdur, bilmirəm. Mənə zəng gəlib, gəlmişəm bura. Köçülüşüsü yaxşıdır indi. Hər gün gedirlər, Qaranur məktəbindən Fətəli kəndə gedir. Apardığımız vaxtı uşaqlarda ürək bulanması və qızdır ki, halsızlıq baş vermişdi və biz məktəbə çataraq təcili yardıma zəng vurdu və təcili yardım yaxınlaşıb uşaqlar gətirmişik mərkəzi xəstəxanaya. Hadisə ilə bağlı təbib də açıqlama yayıb. Açıqlamada bildirilir ki, dekabrın 18-də saat 11:00 radələrində Saatlı rayon mərkəzi xəstəxanasına kütləvi zəhərlənmə ilə bağlı çağırış daxil olub. Tibb müəssisəsinin təcili tibbi yardım şöbəsinə 9 nəfər yerləşdirilib. Onlara dəqiqləşdirilməmiş dəm qazı zəhərlənməsi diaqnozu qoyulub. Zərər çəkənlərin müalicələri davam etdirilir. Vəziyyətləri stabil qiymətləndirilir. Yaqub Mehdioğlu, Günəş Ahmalı qızı, Space Xəbər, Saatlı.